Allah rəhmətə gedən valideynlərə rəhmət eləsin. Amin. Bəli, razıyam. Çox ağır bir depresiya yaşadım. Hətta axırda 3-4 il keçmişdi üstündən. Həkimi apardılar mənə ki, o uzun depresiyadan çıxa bilmirdim. Və həkim də elə bir diaqnoz qoydu ki, 2007-ci ildə rəhmətə gedib. Ondan bəri ağır bir depresiyadayım. Özüm də bilmədən o depresiyanı yaşamışam. Həyatdır da yəni.